Dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərində ucuz maşınlar bizdə. Bu günlərin may ayının 23-ü. May ayının axırınacan sizlərə bir dənə Zavodskoy 4 təqdim edir. Qiymətin şirinliyi. Əgər bahadsa da rəylərdə yazın, bildiriş edin, endirək. Əgər ucuzdusa da gəlin vaxtında ayın axırınacan aparın. Yaxınlaş zəhmət olmasa. Maşınımız Zavodskoy olmağına baxmayaraq kosmetikasında gördüyü kimi bozarma var. Yəni kraskaya üzbor girməlidir. Təkərin 4-ü təzə, 2 motor, avtomat, korobka, benzin. Ətrafı zəhmət olmasın, çək, Özal qardaşım. Klima kontrol kondisioner, ürəyin istəyən kimi, lükü yerində, hər bir şey öz qaydasında. Maşınımız gördüyünüz kimi udar vuruqdan söz gedə bilməz, ulduzlarına kimi yerində. Tam normal vəziyyətdə olan bu maşınımız cəmi 8700 manat. 96-cı il 2 motor, avtomat, korobka. 8700 manat. Kimi qane edirsə də məgər maşınımız yaxınlaşsın, gəlsin, sahibi olsun. Gördüyün kimi sürgüləri yox. Yəni udar, vuruq söhbətində də söz ola bilməz. Sadəcə kosmetikası 4 dənə təzə təkər üstündə, yeni dəyişik, akkumulyatorlar kimi təzədir. Maşınımızın heç bir problemi yoxdur, sadəcə üz görünüşündə kosmetikadır. 8700 manat. Ünvanımız Gəncə şəhəri Yarmarkanın yanı. Təbii ki, hər zaman olduğunuz kimi qulluğunuzdayım. Öpürəm sizləri, var olun. Əlaqə nömrəsi 077 735 28 88. Profildə varımızdır. Yolunuzu gözləyirəm. Bartersə mümkündür. Hər növ avtomobillərimiz var. Bizdən hər hansı bir maşın alarsanızsa, sizlərə gözəl qardaşım. Elə bax bu maşını alsanız, bizim 500 dənə kuponumuz oyundadır, uduşdadır, ransoverdə. Sizə bir dənə kupon təqdim edirik. İnşallah 250-si satılır, gedir. İnşallah 500 dənə tamam olandan sonra ransover oyununa hər biriniz dəvətsiz. Öpürəm sizləri, yolunuzu gözləyirəm. Allah hər birinizi var eləsin. Baxın.